Derse giden bir uşaq. Çıktı bu zihirə qoydu. Çıktı birdən birə. Gəldi yüksəyə. Uşaq durur. Çıktı neydi? Buza belə söylədi. Buza söylədi. Sən nə yamaşana buz? Sən nə yamaşana buz? Adam yıxansan abuz. Adam yıxansan buz. Az qalıb ömrün sənin. Yaş dağılıqdan gəlmək. Əriyib suya. Axı, çayaq dəqəsən. Ay, çağıl.